əhalinin say tərkibinin artması, Azərbaycanlı əhali. Azərbaycanın bəzi rayonlarında olduğu kimi Tovuzda da təmayüllü məktəblər yaradılacaq. Rayonda 16 məktəbin bu istiqamətdə fəaliyyəti nəzərdə tutulur. Ali məktəblərə hazırlaşan şagirdlər təhsillərini təmayüllü məktəblərdə qruplar üzrə davam etdirəcəklər. Ötən tədris ilinə nisbətən 2017-18-ci tədris ilində məktəbin 10-cu sinifinə qəbul şagirdlərin imtahan nəticələrinə əsasən həyata keçiriləcəkdir. Yəni, müvafiq, yaxşı göstərici, təhsildə göstəriciləri olan şagirdlər təmayül siniflərinə qəbul olunacaqlar. Təmayüllü məktəblər zonalar üzrə formalaşacaq. Bu tip təhsil ocaqları seçiləndə onların maddi-texniki bazası əsas götürüləcək. Təmayül üzrə tədris həyata keçirilən məktəblərdə həmin təmayül üzrə fənlərin tədrisi yeni tədris planına uyğun həyata keçiriləcək. Yəni, həmin fənlər üzrə tədris daha çox həyata keçiriləcək, nə ki, digər fənlərə. Təhsil Nazirliyindən də Azərbaycanda təmayülləşməyə keçidlə əlaqədar 11 illik məktəblərin ləğvi ilə bağlı yayılan xəbərlərə aydınlıq gətirilib. Bildirilib ki, 9-cu sinifdən sonra təmayül sinifləri, orta ixtisas müəssisələri və ya peşə məktəblərini seçməyən şagirdlər adi siniflərdə tam orta təhsillərini davam etdirə biləcəklər. Pərvanə Əliyeva, Hicran Nəsibova, Əfqan Ələsov, Tovuz.